Yardımlı rayonunun Kölgədi kəndində ev yanıb. Fövqəladə Hallar Nazirliyindən oxuza verilən məlumata görə, ümumi sahəsi 300 kvadrat metr olan 2 mərtəbəli 4 otaqlı evin dam örtüyü, 2-ci mərtəbəsində 2 otağın yanar konstruksiyaları və ev əşyaları 150 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.